dağ havası, çay kənarı, quşların səsi. Şəhərin səs-küyündən uzaq olmaq istəyərkən bir anlıq təsəvvürümüzdə məhz belə mənzərə canlanır. Çünki istirahət üçün ən ideal məkan təbiət qoynudur. Azərbaycanın zəngin təbiəti olduğundan seçim də çoxdur. Ölkəmizdə dağlıq, meşəli ərazilər kifayət qədərdir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Təbiətimiz Evimizdir layihəsi çərçivəsində milli parklarımızda təşkil etdiyi növbəti media turda səfərimiz Şaxdağ Milli Parkına oldu. Cənubi Qafqazın ən böyük milli parkı 6 inzibati rayonun Quba, Qusar, İsmayıllı, Qəbələ, Oğuz və Şamaxının ərazisini əhatə edir. Milli parka giriş haqqı 2 manatdır. Ərazisinin kifayət qədər böyük olması turistlər üçün geniş imkanlar açır. Belə ki, milli parkda 49 marşrut üzrə hərəkət etmək olar. Ekoturizm mərkəzində bu marşrutlar barədə ətraflı məlumat almaq olar. Şaxdağ Milli Parkında müəyyən marşrutlar üzrə hərəkət edərkən, gündüz saatlarında bəzi heyvanları görə bilərsiniz. Burada quşlardan qırqovul, qara toyuq, sarı köynək, ağac dələn, məməlilərdən cüyür, dələ, canavar, tülkü, maral, yenot və ayıya təsadüf olunur. Azərbaycanın qırmızı kitabına daxil edilmiş məməlilərdən vaşaq, köpgər, quşlardan turac, berkut, çöl qartalı növləri qorunur. Milli parkın reliefi də olduqca zəngindir. Bu milli parkda həm meşəlik əraziləri əhatə edir, həm də ki, yüksək dağlıq əraziləri əhatə edir. Burada Azərbaycanın ən böyük hündür zirvələri yerləşir, məsəl üçün Bazar düzü, Şaxdağ zirvəsi, Tufandağ zirvəsi. Relief baxımından olduqca çox zəngindir. Hər bir marşrut digərindən fərqlidir. Gəzintidən yorulanda isə piknik üçün nəzərdə tutulmuş yerlərdə istirahət edə bilərsiniz.